Bilməsə Sədri Sahibə Qafarova Tacikistan Respublikasına işçi quzar səfəri çərçivəsində Tacikistan Konstitusiyasının 30 illik yubileyinə həsr olunmuş beynəlxalq parlament konfransında iştirak edib. Tədbirdən əvvəl beynəlxalq konfransda iştirak edən nümayəndəliyin rəhbərləri Düşənbə şəhərində yerləşən Dostluq meydanında İsmoili Somoninin abidəsi önünə əkil qoyublar. Beynəlxalq konfransda çıxış edən Milli Məclisin sədri Tacikistan xalqının konstitusiyanın qəbulundan əvvəl 90-cı illərin əvvəllərində baş vermiş o çətin günləri heç vaxt unutmayacağını, bu gün isə sabit və dinamik inkişaf edən Tacikistanın ölkə prezidenti Emomali Rəhmanun rəhbərliyi ilə sosial, iqtisadi və digər sahələrdə bir sıra uğurlar əldə etdiyini diqqətə çatdırıb. Milli məscədin sədri qeyd edib ki, Azərbaycan-Tacikistanın əldə etdiyi bütün uğurlar yüksək qiymətləndirir. Çünki Azərbaycan və Tacik xalqlarını çox əsrlik tarix, mədəniyyət, din, ortaq dəyərlər və ənənələr birləşdirir. Xalqlarımız həmişə sülh, əmin-amanlıq, dostluq, qarşılıqlı anlaşma şəraitində yaşayıblar. Spiker bildirib ki, dövlətlərarası münasibətlərimiz məhz bu möhkəm təməl üzərində qurulub. O bu münasibətlərin yaranmasında Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin və Tacikistan Respublikasının prezidenti Emomali Rahmonun xüsusi rolunu qeyd edib. Milli məclisin sədri diqqətə çatdırıb ki, 1992-ci ildə ölkələrimiz arasında diplomatik münasibətlər qurulandan indiyədək iki tərəfli əməkdaşlığın müxtəlif sahələrində fəal və ardıcıl qarşılıqlı fəaliyyət mövcuddur. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Tacikistan Respublikasının prezidenti Əöməli Rəhman arasında şəxsi dostluq münasibətlərinin və qarşılıqlı anlaşmanın ölkələrimiz arasında iki tərəfli əməkdaşlığın möhkəmləndirilməsinə və inkişafına mühüm töhfələr verib. İki tərəfli əsasda və beynəlxalq tədbirlər çərçivəsində fəal dialoq və müntəzəm görüşlər mövcuddur. Spiker Sahibə Qafarova çıxışında onu da qeyd edib ki, ölkələr arasında iki tərəfli və çoxtərəfli münasibətlərə mühüm və müsbət təsir göstərən amillərdən biri də parlamentlərin qarşılıqlı fəaliyyətidir. Parlamentlər xalqları, işi isə onun iradəsini əks etdirir. Azərbaycan və Tacikistan parlamentləri arasında əlaqələrdən danışan Sahibə Qafarova bildirib ki, bu gün qanunverici orqanlar arasında həm iki tərəfli səviyyədə, həm də parlamentlər arası ittifaq MDB parlamentlər arası assambleyası İslam Əməkdaşlıq Təşkilatının Parlament İttifaqı, Asiya Parlament Assambleyası və İqtisadi Əməkdaşlıq Təşkilatının Parlament Assambleyası kimi parlamentlər arası təşkilatlar çərçivəsində çoxsəmərləli əməkdaşlıq qurulub.